Azərbaycan Respublikasının Nazirlər Kabinetinin yanında operativ qərargah açıqlama yayıb. Qərargahdan reporta daxil olan məlumata görə, Azərbaycan Respublikasında 7 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Hazırda Azərbaycanda xüsusi rejimdə xəstəxanalara yerləşdirilən və müşahidə altında olan 61 nəfər aktiv koronavirus xəstəsi həkim nəzarəti altındadır. Onlardan 3 nəfərinin vəziyyəti orta ağır qiymətləndirilir. Digərləri isə özlərini normal hiss edirlər. Səhhətləri stabildir. Pasientlərin müalicəsi ilə bağlı zəruri tədbirlər davam etdirilir. Azərbaycanda koronavirus yoluxma halları ölkəmizə xaricdən gələn şəxslər sırasında və ölkə daxilində insanların bir-birini yoluxdurması faktları üzrə aşkarlanır. Koronavirus infeksiyasının yayılmasına yol verməmək üçün hər bir şəxs gigiyena qaydalarına Ümumdünya Səhiyyə Təşkilatının Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət etməlidir.